Ya senin atanın lan. Yakın gelmeyin. Kan tökülür. Çağır diyeller giderem davaya. Ol mene dilber giderem davaya. Hayat bizi sınayır. Her günümüz bir sınavdır. Yeter ki gündə qarşılaşdığımız hadisələri düzgün qiymətləndirək və ondan nəticə çıxaraq. Allahın bizim üçün yaratdığı imtihandan üzü ağ çıxmalıyıq. Salam, hər vaxtınız xeyirli olsun, əziz sirdaş həvəskarları. Bugün biz sizə Azərbaycanın kino tarixində çox maraqlı bir janrı əhatə edən Həyat bizi sınayır bədii filmi haqqında söhbət açacağıq. Filmin ilk epizodları Şamaxıda lentə alınıb. Ananın dəfn səhnəsi, qonşuların yığışması, uşaqların şəhərə hazırlaşması, yük avtomobilinə minərək Şamaxı-Bakı yolu ilə Bakıya gəlmələri məhz həmin epizodlarla başlayır. Filmin ilk şəhər səhnələri məhz bax bu küçədən başlayır. Kamera əvvəlcə yuxarıdan aşağı hissəni, daha sonra isə aşağı hissədən yuxarı istiqaməti göstərir və bu zaman biz həm də filmin yaradıcı heyəti ilə tanış oluruq. Beləliklə, yaxın əyləşək. Çünki həyatın bizi nə cür sınaması və bu sınaqdan nə cür çıxmaq lazımdır sualına məhz biz bu film vasitəsilə cavab axtaracaq. Bədii filmi 1972-ci ildə lentə alınıb. 72-ci ildə bu qədər maşın və bu qədər intensivlik yox idi. Amma buna baxmayaraq, şəhərin müxtəlif yerlərində tənzimləyicilər var idi. Bu tənzimləyicilərdən ən birincisi filarmoniyanın yanında, ikincisi bax burada, üçüncüsü isə muzey mərkəzi, o zamanki Lenin muzeyinin yanında idi. Tənzimləyicilər yolları gəlib keçənlərə də köməkli göstərirdilər. Hörmətli Bakı sakinlər və şəhərimizin qonaqları. Küçələri keçərkən hardan gəldi deyil, bunun üçün xüsusi olaraq nəzərdə tutulmuş yerlərdən keçmənizi xahiş etmək istərdik. Hərəkətin intensiv zamanında bu həm də sizin təhlükəsizliyiniz üçün vacibdir. Həyat bizi sınayır bədii filmində uşaqlar yolu məhz ortadan gəlib keçmək istəyirlər və bu zaman az qalır ki, qəza baş versin. Həmin epizodlar, bax, burada Qız Qalasının düz qarşısındakı yerdə lentə alınıb. Filmə diqqətlə tamaşa etsəz, həm Qız Qalasını, həm onun yanındakı digər
köhnə məbədləri də görə bilərsiniz. Gəlin həmin epizodu xatırlayaq. Küçə qaydalarını pozduğunuz üçün cərimə verməlisiniz. Rayonlu balasısınız? Hə, rayonlu. Bu dəfəlik keçin. Rayonlu olanda nə olar? Deyirsən, bir cərimə verməyə də pulumu çatmaz. Yaxşı, keçin. Uzatma, yoxsa cərimələyərəm sizi. Keçin, keçin. Filmdə rol almış aktyorlar haqqında bir neçə kəlmə. Rəşid rolunun ifadçısı Fikrət Quliyev. Özünün hədsiz dərəcədə intellekti ilə digər tələbələrdən fərqlənirdi. Əslən, içəri şəhərli idi və köklü Quliyevlər nəslinin nümayəndəsi idi. Bir neçə dil bilməsi ilə və bir də intellektual xüsusiyyətləri ilə fərqlənirdi. Ədil İskəndərovun sinifində təhsil alırdı, amma müəllimi Şeyx Əbdül Mahmudov olub. Hətta o dərəcədə ağıllı bir gənc idi ki, institutu bitirdikdən sonra onu müəllim kimi institutda saxlayırlar. Amma çox gənc yaşlarında avtoqəza nəticəsində o sağlamlığını itirir. Müəyyən qüsurlar əmələ gəlir. Həyatının sonrakı dövrlərində o Avropaya mühacirət edir və əfsuslar olsun, çox gənc yaşlarında elə Avropada da dünyasını dəyişir. Yadımızda qalacaq bu sima. Bu filmdə qeyd etmək istədiyim daha bir dünyasını çox gənc dəyişmiş aktyorumuz var. Əfsuslar. Ömür Nağıyev. Kinoda onun ilk işi idi. Gənc yaşlarında onun ölməli çağı deyildi. Əfsuslar olsun. Ömür Nağıyev çox maraqlı aktyor və maraqlı bir insan idi. Kinoda çox parlaq obrazlar yaratmış və bu filmdə də biz onu çox maraqlı Fərəc rolunda görürük. Ay qardaş, ay başıma dönüm. Anamın xəstəliyi komissiya üçün argument deyil, başa çıxdın? Sən kim görüm? Mənimki. Aşı, bura imtihan komissiyasıdır bəyəm. Bərəkallı. Bərəkallı. Heç sözüm yoxdur. Deməli, sənki də o söz, hə? Yaxşı, bir məni başa salın, görün kim arxayın olub gəlmişsə, kimə? Kimə güvənəcələr sənə? Messi burada böyük vəzifə sahibidir. Messinin dostu tanışı var, Bakıda qohum əqrabası var. Onların nə vicinə ki, sənin ürəyin xəstədir. Amalə Pənahova və Eldəniz Zeynalov. Biri Rəşidin qardaşı, o birisi isə qardaşı arvadı. Diqqət yetirin, Amalə xanım qardaş arvadı rolunu necə məharətlə ifa edib. Onun dialoqları, atmacaları bugünkü həyatda da bizə rast gələn xüsusiyyətlərdəndir və belə rolu yaratmaq həqiqətən çox çətin bir işdir. Xarici görkəm sizə bir şey deyir, amma daxil tamam başqadır. Bir epizodla onun müəyyən xüsusiyyətlərini vurğulamaq istərdim. Diqqət yetirin, ailə istirahətə yollanır. Rəşid evdə sanki evin gözətçisi olaraq qalacaq. Amalə xanım, sənə soyuducu lazım olmayacaq deyir və soyuducunu şəbəkədən ayırır. Rəşid, mən bilən soyuducu sənə lazım olmaz. Gəl bura. Bax, bu qabqacaq. Yeməkxanadakı üzvə üzdədir. Sağ olun, başa düşdüm. Qardaşına istirahət lazımdır. Xırdalıqları bacarıqla yerinə yetirmək hər aktyora, aktrisiyaya nəsib olan bir xüsusiyyət deyil. Və yaxud da digər bir epizod. Rəşid zavodda işə düzəldiyini söyləyəndə yadınıza gəlir, Amalə xanım necə sərt reaksiya verir. Yəqin ki, orada yataqxana var. Belədir, zavodda işə düzəlib. Afərin. Nə olar, indi sumqaya düzəq olsa... Yataqxanası var eləmi? Var. Hara belə, gecdə axı. Bura sənin öz evindir. Bütün bunlar bir aktyor, bir aktrisa tapıntısı və ştirixləridir. Eldəniz Zeynalov. Biz onu daha çox komik aktyor kimi tanıyırıq, amma Eldəniz müəllimin kinoda yaxşı ciddi rolları da olmuşdu. Qardaşı, soyuqqanlı, biganə qardaşı necə gözəl yaradıb. Ən xoşuma gələn epizodlardan biri yenə də həmin məzuniyyətə yollanma epizodudur. Yadınıza gəlir, hamını
evin qapısından yola saldıqdan sonra o boylanaraq şəbəkənin sayğacındakı göstəricini yadında saxlamağa çalışır ki, Rəşid burada nə qədər elektrik enerjisi sərf edəcək. Qəribədir. Ver mənə qızım, ver mənə, ver mənə, ağırdır. Keç görüm. Gəl. Və bir də onun televizora əyləşib Hamlet filminə baxdığı epizod. Şamil Mahmudbəyov sanki burada bir simvolizmlə istifadə edib. Filmdə səslənən həyatı dəyərlərlə filmə baxan insanın həyatı dəyərləri tamam bir-birinə əksdir. Bütün bunlar filmi çox maraqlı edən xüsusiyyətlərdən biridir. O parlaq zəkalı Hacı Cavad bir adam idi. Məni çiynində gəzdirərdi. Zavallı. Heç bilmirəm onun yerini hardan salım. Sənin kabinetin necə olar? Bəlkə mətbəx yaxşıdır. Yox canım, mətbəx nədir? Hə də onda Lalənin otağında yerini salaram. Amma əvvəlcədən gedib kirin pasını töksün sonra. Tamam körümüz sən. Daha bir nəfəri qeyd etmək istərdim. Elxan Əhədzadə. Rəşidin ortancıl qardaşını oynayır. Müğənni olsa da çox maraqlı bir rol yaradıb və məharətlə ifa edib. Maşallah, əməlli kişi olmusan, ancaq bir az sınıqmısan. Deyəsən, işiniz çox da asan deyil, hə? Ağır da olur, yüngül də olur. Çox sağ olun, çox razıyıq. Buyurun, Süfriyə, buyurun. Bir neçə kəlmə də Rəşidin otaq dostları haqqında danışmaq istərdim. Şahmar Ələkbərov. Həyəcansız danışmaq mümkün deyil onun haqqında. Kino sənətkarlarımız belə bir buraxılış inşallah hazırlayacaq və hökmən Şahmar Ələkbərovun rolları haqqında və onun siması, personası haqqında hökmən sizə məlumat verəcəyik. Daha bir otaq dostunun rolunu yaratmış Mayaq Kərimov. Əfsuslar, o da bu yaxınlarda dünyasını dəyişib. Daha bir nəfər var. Onun haqqında danışmağa dəyməz, çünki ətrafda eləri lap çoxdur. Şumal. Filmdə o sınaqdan keçmir və həyat sınağına Rəşid atılır. Gəl tanış olaq. Arif. Rəşid. Bax, bu oğlan Muraddır. Bu şumalcı oğlan da otağımızın fəxridir. Adı da özü kimidir, yəni Şumal. 3 ildir 5-ci dərəcənin normasını yerinə yetirə bilmir. Amma keyfi istəyəndə ayaq üstündə yaxşıca yuxu pişirir. Sən məni gəzməyə apararsan. Əlbəttə aparım. 1990-cı ilin yanvar hadisələri Bakının Dağüstü parkına yenidən və bu parkın tarixinə yenidən nəzər salınmasını labüd etdi. Sovet dövrü Çəmbərə kənd qəbirsanlığını yerində park salmışdı. Bu, daha çox Kirovun vəfatından sonra və onun adını daşıyacaq bağda heykəlin qoyulmasından sonra baş tutmuşdu. Burada çoxlu sayda attraksiyonlar var idi və Həyat Bizi Sınır Bədii filmində də filmin qəhrəmanları bax burada attraksiyonlarda görünürlər. Rəşid Laləni burada gəzməyə gətirir. 1972-ci ildə Şamil Mahmudbəyov bu filmi çəkərkən Bakının ən maraqlı və ən çox populyar yerlərini lentə alırdı. Və maraqlıdır. Filmdə bəlkə filmə bir o qədər də aidiyyəti olmayan, əsərdə olmayan, amma filmə heç də xələl gətirməyən epizodlar var. Bu epizodlardan biri məhz həmin bax bu Dağüstü Parkda onların əylənməsidir. Burada Dağüstü Parkda attraksiyonlardan savayı daha bir yer var idi. İnsanlar ora gəlməyi çox sevərdilər. Kiçik bir zal var idi və orada qısa metrajlı filmlər və bir də cizgi filmləri göstərirlərdi. Həmin o yer bir qədər yuxarıda idi, qeyd etdiyim kimi. Rəşid də Laləni məhz həmin yerə gətirmişdi. 1969-cu ildə Lupa Qacib, Bir Dayan cizgi filminin ilk seriyası çəkilmişdi və bu film hədsiz dərəcədə populyar idi bütün Sovetlər Birliyində. Bu filmə baxmaq üçün, cizgi filminə baxmaq üçün insanlar kinoteatrlara da gələrdilər. Və məhz bu amili nəzərə alaraq 1972-ci ildə